Salam, hər vaxtınız xeyir, hörmətli səhifə izləyicilərimiz. Biz keçən dəfəki prosedurlarımızın davamı kimi Səma xanımın yəni ki, üz dərsindəki problemlərlə əlaqədar olan prosedurlarımızı davam elətdiririk. Bugün biz Səma xanımın üz dərsində plazma lifting adlanan, yəni 21-ci əsrin ən effektiv proseduralarından biri olan plazma lifting prosedurası həyata keçirəcəyik. Plazma lifting nədir? Plazma lifting insanın öz qanından alınan plazmanın, trombositlərlə zənginləşmiş plazmanın dəri altına yeridilməsi ilə dəri cavanlaşması, ləkələrin açılması, yəni dəridə olan bir çox problemlərin həllini tapmaqda bizə kömək eləyən bir proseduradır. Çox effektiv proseduradır. Burada kənardan heç bir preparat, heç bir dərman qatqısı olmadan xüsusi probirkalara, yəni pasientin öz qanı götürülür və sentrifuqada qan plazmadan ayrılaraq trombositlərlə zənginləşmiş plazma dəri altına mikro iynələrlə yeridilir. Yəni keçən proseduralarımızda olduğu kimi, yəni Səma xanım o bir proseduralarda da effekti, yəni gördüyü həmin anda gördüyü kimi bu prosedurasımızın da effekti, yəni ki bir gün sonradan, yəni həmin gündən etibarən bir gün sonradan effektiv öz effektini göstərəcək. Plazma lifting prosedurası hüceyrə daxili cavanlaşma verən bir prosedurasdır. Həm ləkələrin aparılmasında, həm dərinin təravətlənməsində, dərinin bərpa qabiliyyətinin yüksəlməsində çox effektiv bir prosedurasdır. Bu gün Səma xanımın cavanlaşma proseduralarından plazma lifting prosedurası həyata keçirildi. Adi plazma liftinglərdən fərqli olaraq bu ikili probirkalarda olunan plazma liftingdir. Burada böyümə faktorları daha çoxdur. Həm ləkəli dərilərdə, həm cavanlaşmada, həm lifting effektində 100% effekt verən bir prosedurasdır.